Ay yoldaş, saat bugün Hasadağın zirvesine çıkırıq. 3 nəfəri, 2 dənə yoldaş Bakıdan gəlib. O uzaqda gördüyümüz Gəl kəndidir. Burada yol haçalanır. Biri bu arayana çıxır belə. Onlar nabarətdilər. Amma çox asta gəldilər. Mən yerə belə İşaret çizdim. İşaret çizdim ki istərsəm bura çatan kimi bu görsənəcək. Yəni bunlar bu istiqamətdən qalsınlar. Zaman. İralı, İralı.